Namaz ki mən qılıram, o namaz məni Allaha oxşatmalıdır get-gedə. Allah sifət eləməlidir. İbadətin fəlsəfəsi budur. Namaz məni Allaha oxşatmırsa, demək Allah deyən namazdır. Oruc məni Allaha oxşatmırsa, demək hələ Allah deyən orucu tutmamışam mən. Ora səy eləmək lazımdır. İbadətin fəlsəfəsi budur. Allah istəyir biz ibadət eləyə-eləyə get-gedə Allahın özünü oxşayaq. Allahın sifətlərin, xüsusiyyətlərin özümüzdə toplayaq. Özümüzdə cəmləşdirək. Məsumlarımız bunun nümunəsidirlər. O ki, deyirik, Peyğəmbər nümunədir bizim üçün. Peyğəmbər bunun nümunəsidir, canlı nümunəsidir. Yəni, bir insanda Allahın xüsusiyyətləri cəmləşsə, toplaşsa, o insan necə olar cəmiyyətdə, necə yaşayar, necə danışar, necə rəftar eləyər, hansı əxlaqın sahibi olar. Bax, Allahın sifətləri bir insanda cəmləşsə, toplaşsa, Peyğəmbər onun nümunəsidir, göstərək ki, bax, insan belə olar, əgər Allah sifətləri insanda olsa. Hədisdə var, İmam Sadıq əleyhissalam bir nəfər nümayəndəni göndərdi bir məntəqəyə. Getdi oradan məntəqəyə, səfər elədi, qayıtdı, gəldi. Qayıdandan sonra imam ondan soruşdu, getdin həmin məntəqəyə, orada necə oldu? Bizim dostlarımızı gördün, necə gördün, necə idilər? Qayıtdı, dedi, bəli, sizin dost, bizim, mən Əhl-i Beytin dostlarını gördüm, ağa, bir şey deyirlər. Elə bir şey deyirlər olar. İmamın baxışığına baxın, ey. İmam dedi, yəqin demək istəyirsən, sənin kimi deyirlər. Dedi, bəli, ağa, elə demək istəyirdim. Gör, nə qədər fərq var. Bir var, deyəsən, ya, onlar bir şey deyirlər. Bir də var, imam deyir, ya, sənin kimi deyirlər. Yəni, yaxşıdırlar, amma sənin qədər yaxşı deyirlər. Yəqin belə demək istəyirdin. Dedi, bəli, elə demək istəyirdin. İmam dedi, yəqin sən də bizim kimi deyilsən. Dedi, bəli, ağa, mən də sizin kimi deyirəm. İmam dedi, yəqin biz də Peyğəmbər kimi deyilik. Dedi, bəli, ağa, siz də Peyğəmbər kimi deyirsiniz. İmam istədi ona başa salsın ki, hər kəsin öz həddində, öz mərtəbəsində bir yaxşı xüsusiyyəti var. Mütləq şəkildə var. İmam istəyirdi ona başa salsın, hər kəsin ki, öz mərtəbəsi, öz həddində yaxşı xüsusiyyəti var, onun o yaxşı xüsusiyyətlərini gör. Çatışmamazlığını görmə. Ha, nəyi çatışırsa, nəyi yaxşıdırsa, getdin onu gör. O xüsusiyyətini götür, o xüsusiyyətini qabart. Baxanda bu cür baxma ki, ey baxdarasan, ey baxdarmaq üçün baxma. Bax yaxşı xüsusiyyətlərini görmək üçün. İnsanın nə qədər əməli az olsa da, imanı zəif olsa da, nə qədər pis olur olsun, ola bilməz onun bir yaxşı xüsusiyyəti olmasın. Ola bilməz. Mütləq onun bir yaxşı xüsusiyyəti var. Peyğəmbərlər belə baxıblar, bütün insanlara... Bütün insanlara belə baxıblar. Bir günahkarı gətirmişdilər Həzrət İsa'nın, İsa Peyğəmbərin vaxtında. Onu cəza verəcəkdilər. Orada gəldi, yaxınlaşdı, dedi, mənə moizə eləyə bilərsən. Günahkara deyir, ha. Biz öz mömin qardaşımıza o icazəni verməliyik mənə moizə elə. Peyğəmbərlər gəlib günahkara deyirlər, mənə moizə elə, mənə nəsihət elə. O da dedi, sənə üç dənə nəsihətim var. İkisi bizim mövzuyyətdir. Biri də budur, dedi, hər kəs ki səhv elədi, günah elədi, onu o dəqiqə danlama. Çalış onu islah eləyəsən, düzəldəsən. Düzəldə bilmirsənsə, nə mənası var, gəlib başına vurasan elə, bax, sən busan, sən busan. Nə mənası var, yəni nə dəyişəcək? Dəyişə bilirsənsə, islah eləyə bilirsənsə, gəl onu islah elə. İslah eləyə bilmirsənsə, boş-boş gəlib danlamaqla heç nə olmayacaq. Boş-boş danlamağın mənası bir üstündədir. Yəni, mən özümü səndən üstün bilirəm. Sən nə qədər aşağısan, gəlib onu danlayırsan. Danlamaq lazım deyil insanları. İnsanları islah eləmək lazımdır, kömək eləmək lazımdır. Kömək eləyə bilmirsən, əlindən bir şey gəlmir, heç olmasa pis, mənfi o auranı yükləm onun üstünə. Lazımdır bu şeylər. İmam Sadiq ona dərs verir ki, baxıb bir yaxşı xüsusiyyət görə bilərsən. Əgər biz istəyiriksə, Allah bizim eyblərimizi açmasın, insanlara göstərməsin ki, bizim istəyimiz budur.
Gərək özümüz də o xüsusiyyətdə olaq. Adam gərək özü xüsusiyyətdə olsun. Özümüz insanlara qarşı belə olaq. Allah da bizə qarşı belə olsun. Biz Allahın bəndələrinə qarşı belə olsaq, Allah da bizə qarşı belə olacaq. İnsanlara qarşı gərək həlim olasan. Həlim, yəni baş verən hadisələri həzm eləyə biləsən, üstündən keçə biləsən, göz yuma biləsən. Bir evdə əgər qadınla kişinin arasında həlimlik varsa, o ailə uzun müddətli olacaq, davamlı olacaq, o ailədə səfa olacaq, səmimiyyət olacaq. Niyə? Çünki xanım kişiyə göz yuma bilir, kişi xanıma göz yuma bilir. İndi əksin fikirləş. İnsandır da, ailədir, səhv olacaq. Xanım o səhvə göz yummur. Nə baş verəcək? Ya kişi xanımın səhvinə göz yummur. Nə baş verəcək o ailədə? Səmimiyyət yaranar, məhəbbət yaranar o ailədə. O bunu danlayacaq, bu onu danlayacaq. Nə mənası? Heç nə dəyişməyəcək. Həlim olasan gərək, insanlara qarşı həlim olasan ki, Allah da sənə qarşı həlim olsun. Sən insanların eyblərinin üstündən göz yumub keçə biləsən ki, Allah da sənin eybindən göz yumsun, sənin eybindən keçsin. Baxın, Həzrəti Yunus Allahın peyğəmbəridir. Öz qövmünə qarşı həlim ola bilmədi, həlimliyi göstərmədi. Bir müddət təbliğ elədi, gördü, yox, bunlar iman gətirmirlər, bunlar düzəlməyəcəklər, bunlar elə zülüm, küfür, bunlar bu işlə məşğuldurlar, neynədi? Bəd dua elədi, çıxdı, həmin qövmün arasından çıxdı. Allah neynədi? Yunusun özün atdı balığın qarnına. Niyə? Sən niyə qövmünə qarşı həlim ola bilmədin ona görə? Niyə biraz təbliğ eləyəndən sonra başladın bəddua eləmək onların barəsində? Niyə həlimliyi göstərmədin? Bax, bu xüsusiyyəti olmadı deyə, zəifliyi göstər deyə Allah cəzalandırır Yunusu. Atır balığın qarnına başa düşsün ki, gərək həlim olaydın. Gərək onlara qarşı göz yuma biləydin. Allah həlimdir, həm də alimdir. Baxın, bu xüsusiyyətlər mühümdür deyə mən yan-yana gətirirəm. Bu xüsusiyyətlər mühümdür. Allah həlimdir, həm də alimdir. Yəni, bilir, Allah alimdir, məsələdən xəbərdardır, bizi gözəl şəkildə tanıyır, bizi hər tərəfli şəkildə tanıyır, alimdir. Alim olandan sonra həlimdir. Yəni, bizi tanıyır, tanıyandan sonra bizim səhvlərimizə göz yumur. Bir var adam, bir insan barəsində məlumatı yoxdur, elə bilib həmişə bu yaxşı adamdır. Onun bütün xüsusiyyətlərinə göz yumur. Sonra açılıb üstü ki, bu pis adam imiş, bilmirmiş də. Bilmirmiş deyə ona qarşı həlimiymiş, həlimliyə eləyib. Amma Allah belə deyir, Allah bilir mən kiməm, bilir mən hansı xüsusiyyətin sahibiyəm, bunu bilə-bilə mənim pis xüsusiyyətlərimdən keçir. Bax, həlimliyi budur ya. Həm mən bilmirəm bunun pis xüsusiyyəti var, buna qarşı həlimim. Bilmirsənsə, həlimliyi necə göstərəcəksən ki? Həlim bir sözünə vaxt deyirlər, baxın, Allahın alim sifətini gətirirlər, sonra deyirlər həlimdir. Yəni, bil qarşındakı kimdir. Bunun elə pis olmağın bil və bunu pisliyini keç. Bax, buna deyirlər həlim. Bizə qarşı da həlimdir. Bizi tanıyır, amma bizlə pis rəftar eləmir. Allah qüdrətlidir, həm də əff eləyəndir. Həm qüdrəti var, qüdrəti ola-ola əff eləyir Allah. Yəni, bizə cəza verə bilər. Qüdrəti çatır bizə cəza versin. Mənə cəza verə bilərdi. Qüdrəti çatırdı buna. Amma cəza vermir, deyir, sənə əff eləyirəm. Bunda məlum olur qüdrəti nə qədər əzəmətlidir. Qüdrətin əzəməti burada özə çıxır. Yoxsa insan, məsələn, qüdrəti yoxdur cəza verməyə. İntiqam almağa qüdrəti yoxdur. Deyir, eybi yox, get, mən sənə bağışladım, əff elədim. Sən başqa yolun yox idi ki, sən. İnsan intiqam ala bilərdi, cəza verə bilərdi ona. Deyir, yox, mən səni əff elədim. Burada qüdrət üzə çıxır ki, bu nə qədər qüdrətdir. Allahın qüdrəti belədir. İnsanda da bu cür olmalıdır qüdrət. Əff eləmək bu cür olmalıdır. Baxın, Peyğəmbər bunu praktik şəkildə Məkkənin fəthində göstərir, əməl eləyir. Peyğəmbər Məkkəni fəth eləyir, bütün qüdrət Peyğəmbərin əlində, bütün izzət Peyğəmbərin əlində. Məkkənin bütün o şan şöhrətli müşrikləri hamısı sınıblar Peyğəmbərin qabağında. Artıq əsirdilər. Məkkənin ən nüfuzlu insanları
Peyğəmbərin qarşısında əsir götürüblər, əsir, əlləri, qolları zəncirli halda dayanıblar. Bütün şərait imkan verir Peyğəmbər cəza versin, intiqam alsın. Həm də pisliyə eləyiblər vaxt ikən Peyğəmbərə nə qədər. Səhabələrin hamısının şüarı budur, bugün intiqam günüdür. Vaxtı ikən ki, bizi buradan qovub çıxartdınız, əziyyət veririz, bugün intiqam alacaq sizdən. Peyğəmbərin qulağına bu şüar çatan kimi dərhal durdu ayağa, dedi, səhv deyirsiniz. Elədir, əl-yavm, yavmul mərhəmə. Bugün mərhəmət günüdür, nə intiqam, hamısına mərhəmət göstərəcəm mən. Mən hamısını bağışlayacam, nə intiqam, mən heç birindən intiqam almayacam. Əbu Sufyandan, ha. Əbu Sufyana rəhm eləyir. Əbu Sufyan əli qolu zəncirli durub Peyğəmbərin qabağında cəzaya da layiqdir. Deyir, cəza verə bilərəm sənə, amma səni rəhm eləyirəm, səni bağışlayıram. Bu deyə Allaha oxşamaq. Allah sifət olmaq bu deyə. Əlində qüdrət var cəza versin, amma ağalıq eləyir, böyülük eləyir, kəramət göstərir. O döyüşlərin birində müşrik Peyğəmbər uzanmışdı, istirahat edirdi. Gəldi, qılıncı götürdü, tutdu Peyğəmbərin boğazından, dedi, kim sənə nicat verəcək mənim bu qılıncımla? Peyğəmbər gözünü açdı, dedi, mənim Allahım mənə nicat verəcək. Kim nicat verməlidir? Əlləri əsdi, düşdü qılınc əlindən yerə, Peyğəmbər götürdü qılıncı. Tutdu müşrikin boğazına. Baxın, cəza verə bilər, intiqamın ala bilər. Dedi, indi sənə kim nicat verəcək mənim bu qılıncımla? Dedi, kəramuk, sənin kərəmin. Sən mənim kimi dursan ki? Peyğəmbər qılıncı qoydu yerə, dedi, get, sən bağışladım. Bax, qüdrət var, cəza verə bilər, intiqam ala bilər. Amma deyir, sənə əff edirəm, get. Allah sifət olmaq budur, Allaha oxşamaq budur. İnsan bu şeyləri Allahdan istəyir ki, ilahi, məni... Eyblərimi ört, məni bağışla, məni əff elə, mənlə həlim rəftar elə, yumuşaq rəftar elə. Bunlarla yanaşı, insan çalışmalıdır, bu xüsusiyyətləri özündə formalaşdırsın, özündə toplasın, özündə yıxsın. İnsan necə Allahdan istəyirsə, Allah mənim eybimi ört, özü də gərək bu cür olsun. İnsan da öz Allahının münasibətdə insanların eyblərini örtməlidir. İnsanların güzəşdə getməlidir, insanların səhvlərindən keçməlidir, əff eləməlidir ki, sabah Allahdan istəyə bilsin, ilah, sən də mənə əff elə. Mən sənin bəndələrimi əff elədim, sən də mənə əff eləyəsən. Həm bu şeyləri istəyək Allahdan hacətimiz olsun, həm də çalışaq bu hacətləri, bu xüsusiyyətləri özümüzdə toplayaq, özümüzdə cəmləyək. Allah bizləri Allaha layiq şəkildə bəndəlik eləyənlərdən qərar versin inşallah.